Gənc parlamentarilərin 5-ci qlobal konfransında gənclərlə bağlı strategiyalar barədə də məlumat verilib. Gənclər və İdman Naziri Azad Rəhimov Azərbaycanın dövlət büdcəsindən gənclər sahəsinə ayrılan vəsaitin 2003-cü ildən indiyə dək 100 dəfə artırıldığını bildirib. Azərbaycanın dövlət büdcəsindən gənclər sahəsinə ayrılan vəsait 2003-cü ildən indiyə dək 100 dəfə artırılıb. Son 10 il ərzində 41 gənclər mərkəzi yaradılıb, ölkədə 300-dən çox gənclərlə bağlılığı olan qeyri-hökumət təşkilatı var. Ölkədə gənc sahibkarlar dəstəklənir, gənclərin öz biznesini yaratmasına şərait yaradılır. Azərbaycan Gəncləri Avropa Şurası, BMT, Avropa İttifaqı 30-dan çox beynəlxalq humanitar təşkilatlarda təmsil olunur.